Salam dəyərli kanal izləyiciləri, mən Tural müəllim. Bu günləri riyaziyyatdan çox maraqlı bir sualın izahını verəcəm. Bu sual olimpiyadada riyaziyyatda düşən sualdır. Davamlı videolar üçün, bu kimi videolar üçün kanala abunə olmağı unutmayın. Sizlərin də dəstəyini görmək xoş olar. Kanalda riyaziyyata aid geniş izahlar var, əsər məntiqə aid. Və hal-hazırda onlayn dərslərə qoşulmaq üçün 5-8 riyaziyyat təkmilləşmə, 9 buraxılış, həmçinin liseylərə hazırlığa qoşulmaq üçün ekranda göstərilən nömrəyə WhatsApp-da yaza bilərsiniz, 073-367-3222 nömrəsində yaza bilərsiniz. Qeyd edeyim ki, hal-hazırda liseyl dərslərinə qoşulan şagirdlər üçün məntiq dərsləri ödənişsiz şəkildə paket formasında verilir. Yəni, riyaziyyata qoşulana məntiq hədiyə şəklində, verilir. Yəni ki, sırf riyaziyyatın ödənişini ödəməkdə siz məntiq dərslərinə də qoşula bilərsiniz. Bu, sırf liseylərə hazırlıq fərdi dərslərinə qoşulan şagirdlər üçün gedir. Ətraflı məlumat üçün ekranda göstərilən nömrəyə yaza bilərsiniz. İndi isə keçirik sual izahına. X üstü 4 çıxılsın 7x kub üstə gələk 14x kvadrat çıxılsın 14x üstə gələk 4. Tənliyin həqiqi kökləri cəmini tapın. Bax, bu sualı rahat həll eləmək üçün burada deməli hər tərəfi x kvadrata bölmək lazımdır. Bax, mən də kəsr xəttinə yazıram. Hər birini x kvadrata bölüb nəticəni göstərəcəm sizə. Hər birini x kvadrata bölürük. Aha, alınan nəticəni indi yazacağıq. Deməli, x üstü 4, x üstü 2-yə böləndə üstlər ixtisar gedər, x üstü 2 qalar. 7x üstü 3, x üstü 2-yə böləndə 7x qalar. 3-dən 2 çıxanda. Burada ilə ixtisar gedər, ikisi ixtisar gedər, 14 qalar. Burada çıxılsın, 14 bölünsün, artıq x qalar. X, x kvadrata böləndə, burada da üstə gələk 4 bölünsün, x kvadrat, 0-a da böləndə 0 qalar. Bundan sonra biz artıq buradakı ifadələri, bax, altından xətt çəkirəm. Bunları bir götürəcəyik. Qırmızı qələmlə altından xətt çəkirəm. Digərlərini bir götürəcəyik. Bax, bu ikisini də bir götürəcəyik və göstərəcəm necə. Əvvəlcə, burada bir müxtəsər vurma düsturundan da istifadə edəcəyik. Gəlin, müxtəsər vurma düsturunu xatırlayaq. A üstə gələk, B-nin kvadratının açılışı bizə nə verir? A kvadrat üstə gələk, B kvadrat üstə gələk. 2AB verir, düzdür. İndi biz də burada x kvadrat altından xətt çəkdiyimdə, bax, bunları bir formada götürəndə, bu formada yaza bilərik. X üstə gələk, x-dən kök 2x çıxır, axı 4 bölə x kvadratdan da kök 2 bölə x çıxır. Bunu kvadrat formasında yazsaq, bunun açılışı bizə nə verir? Deməli, x kvadrat üstə gələk, 4 bölünsün x, üstə gələk, x-i x bölə 2-yə vuranda, buradan göstərəm, bir də 2-yə vuranda, x-lar ixtisar gedər, 4 qalar da. İndi bu 4-ün əlavəsi nədir? Biz bu 4-ü silmək üçün, bax, buradakı ifadədən 4 çıxacaq. Bax, buranı silirəm, indi göstərirəm. Yəni, biz artıq yazacaq ki, burada, biz artıq deməli, burada yazacaq, x üstə gələk 2 bölünsün x, mörtərzədə kvadratı çıxılsın 4, o 4-ü silmək üçün, bayaq göstərdiyim üçün, 7-nən də burada 14 bölə x-i bir götürəcəyik. Nə onu düzəlçirik. Bax, 7-nən 14 bölünsün x-i bir götürəcəyik. Baba, bu ikisini 7x-dan 14 bölünsün x-i. Bunları bir götürəcəyik. Burada da deməli, biz çıxılsın 7-ni mörtərzə xaricdən çıxarsa, çıxılsın deməli, x üstə gələk 14 7-yə böləndə nə qalır? 2 bölünsün, x qalır da. 14-ü 7-yə böləndə 2. Buradan görə üstə gəl yazırıq ki, elə bir ki, mənfi müsbət axı mənfi verir. Ona görə 2 bölə x yazırıq. Təzdən də üstə gəlinsin, bu 14-ü yazırıq, bərabərdir 0. İndi artıq biz baxın, burada x, burada deməli biz 2 bölə x, bu x üstə gələ 2 bölünsün x-i t ilə əvəzləyə bilərik. Gəlin t ilə əvəzləyək, onda artıq biz yazacaq, bax, bu ifadədə. T kvadrat çıxılsın, 4, çıxılsın, 7 vurulsun T, üstə gələk 14, bərabərdir 0. Misal da sadələşdirsək, kvadrat tənliyə alacaq, T kvadrat çıxılsın, 7 T, üstə gələk, mənfi 4, 14 toplayanda 10, bərabərdir 0. İndi burada diskriminatdan istifadə eləsək, D bərabər olur, kök altda D bərabər olur, B kvadrat çıxılsın, 4 AC. Deməli, burada da B kvadrat 49, çıxılsın, 4-ü 10-a vuranda 40, 9-dan da kök 3 çıxır. Yəni, D-miz bizim olacaq, bizdə deməli olacaq artıq D 9-sa, ondan kök 3 çıxır. Yəni, artıq birinci kökü tapanda, T1-i tapanda biz yazacaq ki, T1 bərabər olacaq. Mənfi 7, nəqsi, müsbət 7, mənfi B çıxaq olur, çıxaq kök altda D olur. 7 çıxaq 3, 9-dan kök 3 çıxır, bölünsün 2, bir kökü 4-ü 2-yə böləndə 2 olacaq, digər kökü isə
T2 bərabər olacaq. 7 üstə gəl 3 bölünsün 2, 5 olacaq. 12-yə böləndə 5. İndi biz də aparıb artıq burada, biz belə bir əvəzləmə yazmışdıq da. İndi T1 2-dir. X üstə gələk, 2 bölə X-in əvəzinə biz 2 yazsaq, 2-yə bərabər eləsək. Burada deməli, D0-dan kiçik olacaq. Belə ki, bu tənliyi sadələşdirsək, X kvadrat, burada da 2-ni X-a vuranda 2X, üstə gələk 2 bərabər olacaq 0-a. Burada artıq görəcəyik ki, D-ni tapanda B kvadrat çıxılsın 4AC formasında da. Deməli, o da mənfi B, müsbət 2 edir. 2-dən çıxanda 4 vurulsun 2, mənfi verir. Deməli, D burada 0-dan kiçik olduğu üçün biz 2-ni götürmürük. T1-2 versiyasını götürmürük. T2-5 versiyasında isə ödüyür. Belə ki, burada fikir versək, deməli, yazsaq yenə eyni əvəzləməni yazsaq, x üstə gələk 2 bölünsün, x-i 5-ə bərabər eləsək, burada ödüyür. Belə ki, x kvadrat, deməli, çıxılsın 5 x üstə gəl 2, bərabərdir 0 olur. Burada da D bərabər olur. Mənfi B 5 eləyir. 5-in kvadratı 25 çıxılsın. 4 vuraq 2, artıq burada D 0-dan böyükdür. D 0-dan böyük olduğu üçün burada T 5 olanı götürəcəyik. Belə ki, tənliyin kökləri cəmini istəyirsə, düzgün cavab 5 olacaq. Deməli, bu kimi videolar üçün kanala abunə olmağı unutmayın. Növbəti video izahlarda görüşərik. Diqqətiniz üçün hər birinizə təşəkkür edirəm.